Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Əvvəlcə keçək qısa xəbər başlıqlarına. Dünya iqtisadiyyatını çöktürən Evit Givin konteyneri hərəkətə gətirilib. Rusiya-Ukrayna arasında vəziyyət gərginləşməyə davam edir. Kremlin'den Paşinyana gözlənilməz cavab İndoneziyada həyat iflic olub. Bugün Süveyş kanalında böhrana səbəb olan Ever Given konteyneri səhər saatlarında hərəkətə gətirilib. Daha sonra davam edən əməliyyat nəticəsində Ever Given konteyner gəmisinin çaydan çıxarılması üzrə əməliyyat uğurla başa çatıb. Və kanalda hərəkət bərpa edilib. Rusiya və Ukrayna arasında vəziyyət daha da gərginləşir, Ukrayna Müdafiə Nazirliyi. Martın 30-undan 31-ədək Luhansk bölgəsindəki yer kürəsinin xoşbəxtlik adlanan ən xoşbəxt şəhərinin kənarında antiterror qüvvələrinin iştirakı ilə antiterror təliminin keçirilməsi planlaşdırıldığını bildirdi. Rusiya isə öz növbəsində Ukrayna ilə sərhəd ərazilərə hərbi texnika yığmağa davam edir. Kreml isə Paşinyanın Putinlə dərhal görüşməsinin vacib olmadığını bildirib. Belə ki, Kremlin sözcüsü Dmitri Peskov görüş haqqında bu sözləri deyibsə. Rusiya prezidenti Vladimir Putinin başnaziri Nikol Paşinyanla dərhal danışığa başlaması vacib deyil. Görüş bir neçə ay sonra da təşkil ola bilər, bizim daha böyük məsələlərimiz var məlumata görə. Aprelin 7-sində Nikol Paşinyanın Moskvaya işgüzar səfər edəcəyi və səfər çərçivəsində Vladimir Putinlə görüşəcəyi barədə xəbər yayılmışdı İndoneziyanın Bandung şəhəri yaxınlığında tornado tutulan edir. Həmin görüntüləri sizə təqdim edirik. Bisa nih sebelah jam berdok. Ya, ya, ya.